Ay Allah, bu da böyüdü, mənim dayımın nəvəsi, çempionların müəllimi Vahid Məmmədoğlu, nəvəsi Vahid Məmmədoğlu, Samiroğlu. İndi məktəbə gedəcək, Ulxanlıdan da dərslər başlayır, Vahid üçün gözəl məktəb forması hədiyə etdilər. Çünki Vahid bütün əvvəl qiymətlərdən oxuyacaq dərslərini. İndi burada biz Ulxanlıya təşəkkürümüzü bildirək, Vahid. Vahid birinci sinifə gedir, Ulxanlı Vahid üçün daha çoxlu hədiyələr yollayacaq. Paltarlar, ayaqqabılar, dəftərlər, kitablar, çantalar. Sən dərsdən əla qiymət alacaqsan, düzdür Vahid? Deyir, Uluxanlı, çox sağ ol. Ora deyir. Bir yerdə, Uluxanlı, çox sağ ol. Hər yerdə var ya, Uluxanlı. Boş elə mənim, boş elə. Boş elədir mənim. Ay, sağ ol.